Neftçi klubu Türkiyədə ilk yoxlama oyununu keçirib. Ərzurum bölgəsində təlim məşq toplanışında olan Ağqaralar Super Liqa təmsilçisi Alanya Sporla üz-üzə gəlib. Görüş Neftçinin 3-1 hesablı qələbəsi ilə yekunlaşıb. Paytaxt təmsilçisinin heyətindən Höccət Haqverdi, Emin Mahmudov və Yuri Matyas fərqləniblər. Qeyd edək ki, Neftçi toplanış çərçivəsində daha 3 yoxlama görüşü keçirməyi planlaşdırır. Kollektivin növbəti matçı iyulun 17-si Sivas Spora qarşı olacaq. Xatırladaq ki, yeni mövsümə hazırlığını da davam etdirən Neftçi komandası daha əvvəl Ata Cabir, İvan Bırkiç, Aqil Məmmədov, Rezuan Mirzov, Eddi İsrafilov və Ömər Buludovla yollarını ayırıb. Əvəzində Ağqaralar Montenegro millisinin üzvü Edvin Kuç və yığmamızın üzvü Emil Səfərovu heyətinə qatıb.